Rusiyadan mobil telefonlara müxtəlif chatlar vasitəsilə pul müqabilində terror törətmək təklif edilir. Kimisi bunu yaxşı gəlir mənbəyi kimi təqdim edərək söhbətə başlayır, kimisi isə mənə yox desən səni tapıb öldürəcəm deyə hədə-qorxu gəlir. Terroru törətməyə təhrik edilənlərə 1 milyon 500 min rubl, təqribən 27750 manat təklif edilir. Karta köçürüləcək ilkin məbləğ isə 750 min rubl, yəni 13875 manatdır. Təklifdə bildirilir ki, və yalnız silahları və koordinasiya haqqında məlumatları qəbul etdikdən sonra köçürülür. Yazışmaların birində belə çağırışdan mən qorxuram, bacarmaram deyənə isə qəti narahat olma. Sən hadisəni törətdikdən sonra bizim adamlar səni oradan çıxaracaqlar. Sənə saxta sənədlər hazırlayıb Belarus sərhəddinə kimi təhlükəsizliyini təmin edəcəklər deyə bildirilib. Partlayış və kütləvi ölümlərin icra edilməsi üçün isə Moskva, Piter və Balakova regionlarında yerləşən Green House ticarət mərkəzləri seçilib. Xatırladaq ki, martın 20 sində Crocus City Holda baş verən terror zamanı 137 nəfər həlak olub 182 nəfər isə yaralandı.